həmişə demişəm ki, açın, buraxın bunları. İlqar Məmmədovla bağlı yazırdılar. İlqar Məmmədov çıxıb, hə, nə eləyir ki? Bu sözləri yeni müsabata müsahibəsində yapın icra katibli Mavini Milli Məclisin komitə sədri Siyavuş Novruzov deyib. O, Mehman Hüseynovla bağlı son günlərdə baş verən proseslərdə münasibət bildirib. Vallah, onun həbsdə saxlanılması, ki o həbsdən çıxıb nə eləyəcək ki? Hüquqi dövlətdir, ancaq elə məsələ var ki, insanları pis tərbiə edir, insanları qanun pozmağa, qanun aliliyini tapdalamağa yönəldir. Yap AXÇP müsavat ADP-ya, başqa təşkilatların üzvü olsun, fərqi yoxdur, qanunu pozmamalıdır. Düşünməməlidir ki, bu partiyanın üzvüyəmsə, qanun məni qoruyacaq. Xeyr, qanun hamı üçün birdir, müəllim üçün də, həkim üçün də, jurnalist üçün də, bloger üçün də. Xaricdə oturanlar Dilqam haqqında bircə yazı yazmır, hansı ki ermənilər Azərbaycanın ərazisində ona ömürlük cəza veriblər, nə qədər işgəncələrə məruz qalır. Bir nəfər onunla bağlı yazı yazmır, amma birdən-birə nə oldu Mehmana? Dilqam öz torpağına Kəlbəcərə ata-babasının qəbrini ziyarət etməyə getmişdi, lakin Washington Postu da digərində bir adam onun məsələsini qaldırmır.